Qaradağ rayonunun Lökbətan qəsəbəsi 7 nömrəli Uşaq İnkişaf Mərkəzində səhər saatlarında partlayış baş verib, hadisə zamanı məktəbin direktor müavini xəsarət alıb. Partlayış zamanı Uşaq Yaradıcılıq Mərkəzində 37 şagird və 5 müəllim olub. Hadisə nəticəsində xəsarət alan mərkəzin direktor müavini Nərgiz Ələmova sifətin və hər iki əlin termik yanığı diaqnozu ilə 5 saylı şəhər kliniki xəstəxanasının yanıq şöbəsinə çatdırılıb. Bizə verilən məlumata görə artıq həmin müəllimə lazımı tibbi yardım göstərilib və o ambulator müalicəyə buraxılıb. Bir neçə nəfərin halı pisləşmişdi. Onlar sadəcə stres keçirən insanlar olub. Həmin adamlara təcili tibbi yardım briqadasının həkimləri yerində yardım göstərmişdilər. 7 nömrəli Uşaq İnkişaf Mərkəzinin direktoru Elvira Mirzəyeva bildirib ki, partlayış işığı yandıran zaman baş verib. Ələmova Nərgiz işığı yandırarkən partlayış olub. Uşaqlar məşğul olurdu otaqlarda, otaqlar bağlı idi. Uşaqları tez çıxartdıq. Hadisə yerinə Qaradağ İcra Hakimiyyətinin başçısı və təhsil nazirinin müavini Firudin Qurbanov da gəldi. İlkin araşdırma zamanı məlum olub ki, partlayışa yeraltı qaz sızması səbəb olub. Çünki mərkəzin daxilində qaz xətti yoxdur. Fövqəladə Hallar Nazirliyinin nümayəndələri buradadır. Ümumiyyətlə cinayət işi qaldırılıb. Prokurorluq tərəfindən araşdırma aparılacaq. Harada dərs keçirilir, o otağa elə bir ciddi təsir olmayıb. Yəni, orada dərslərin aparılmasına imkan var. Məsələ ilə bağlı Azərqaz İstehsalat Birliyindən bildirildi ki, həmin binada qaz olmayıb. Partlayışın hansı səbəbdən baş verməsi isə hazırda araşdırılır. Elşad Bayramoğlu, Şamoy İsmayılov, Fidan Cəfərova, ATV Xəbər.